Salam. Bu gün baxırıq 6-cı sinif böyüs mat qiymətləndirmə üçünə, yəni VSQ üçünə baxırıq. Deməli, 1-ci sualdan başlayaq. 1-ci sualda deyir ki, verilmiş ədədin əksini yazın. Uşaq, əks ədəd nə idi? A idisə -a olur. -a idisə a olur. Yəni qarşısına sadəcə işarəsini dəyişirəm. Məsələn, 3sə -3 olur. -3sə qayıdır olur 3. İndi 8sə nə olmalıydı? Mənfi -8 olmalıdı. 12dsə nə olmalıdı? -12 olmalıdı. 0-ın əksi nədir? 0-ın qarşısına -0 yazmağın bir mənası varmı? Xeyr. Çünki -0 onsuz da nədir? 0-dır. Ona görə 0-ın əksi nədir? Ya e da 0-ın özüdür. -7-nin əksi müsbət 7. -5-nin əksi müsbət 5. Bu bizim birinci tapşırığımız. İndi keçək ikinci tapşırığa. Deyir ki, ifadənin qiymətini tapın. Biz bilirik ki, moduldan şərait içəridəki mənfi olsa da çölə nə olur? Müsbət çıxadırıq, düzdürmü? -3-dür. Modulun içində olduğu üçün nə olur? +3. Üstə gəlsin. +9 -9 olmur ha? 9-10 olduğu kimi qalır 9. Çıxılsın. 4-dən 5 çıxıram nə? -1. Modul olduğu üçün nə kimi çıxır? Elə 1-in özü kimi çıxır. Bu mənfi misalımız mənfistə onun bu aidiyyəti yoxdur. 3 üstə 9 gəlirəm. 12 12-dən də 1 çıxıram elə, 11. Bu da ikinci sualımız. Sonra bax 3-ə deyən nöqtənin yerinə el işarəyə yazın ki, bərabərliklər doğru olsun. Nöqtənin yerinə el işarə yazın ki, işarə yazın ki yəni, ya mənfi yazmalıyıq, ya müsbət də, düzdürmü? Müsbət yazmasa da olar, mənfini yazaq gəlin. Deməli, deyir ki, 8 -3-dən böyükdür. Bu nədir? İşarə deyirsə, gəlin müsbəti də yazaq da. Bura müsbət yazaq. Çünki niyə? müsbət 8, yəni müsbəti yazmasazdılar, çünki toplama işarəsi yazmasa o müsbətdir. Ona görə yəni belə amma mənfi mütləq yazmırıq. 8 nədir? 3-dən böyükdür. Deməli bu müsbətdir, düzdürmü? Sonra 42 1-dən kiçikdir. A, 42 necə 1-dən kiçik ola bilər? Axı bizdə 42 1-dən kiçik olan yox. Onda gəlin bura -42 yazaq. Bura müsbət 1 yazaq. Nə olur? Mənfi -42 müsbət 1-dən kiçik olunub? Bəli, çünki mənfi ədəd müsbətdən nədir? Kiçikdir. Sonra bura baxaq. 56 0-dan kiçikdir? O, 56 0-dan kiçik ola bilər? Yox. Deməli bu nədir? Mənfi -56 imiş ki, 0-dan kiçikdir. Sonra -10.89-dan böyükdür. Elə bir şey ola bilər? -10.89-dan böyük olsun. Axı ah, mənfi ədəd müsbətdən böyük ola bilməz. Deməli bu nəymiş? -89-uymuş ki. -10, -89-dan böyük olsun. 1012-dən kiçikdir. Təbii ki belə bir şey ola bilməz. Yazıram -1000 müsbət 12-dən kiçikdir. İstəsək lap -12-də yaza bilərik. Çünki -1000 mənf -12-dən də kiçik ola bilər. Heç bir problem yoxdur. Sonra Baxıram nəyə? Mənfi -11 üzeri 8. Şular -11 üzeri 8 cəmi nəyə eləyir? -3 eləyir. Aha. İndi mənə deyir ki, burada -3 böyükdür 19-dan. Axı -3 necə 19-dan böyük olmalı? Deməli, 19-un qabanını mənfi yazıram. -3 nə olmalıydı? -19-dan böyük olmalıydı. Sonra 9 * 16 bu tərəfdən hesablayaq. Eləyir -7 9 * -16. Kiçikdir 111. Bu nədir? Müsbət 111. Çünki onsuz da doğrudan da 9 üstünlə -16 gələndə eləyir. -7, -7 ondan sonra müsbət 11-dən kiçikdir. Deməli bunun qarşısı nədir? Müsbət imiş. İndi baxırıq 4-cü suala. Deyir əməllər sırasını yerinə yetirin. Birinci nəyə yazırıq? Mənfiləri böl vurma, bölmə, sonra toplama, çıxma, düzdürmü? Mən? -25-i 12-yə vururuq. Bir mənfidir, biri müsbətdir. Mənfini müsbətə vuran nə olur? Mənfi olur. İndi gəlin 25-i 12-yə vuraq. 25-i 12-yə görə necə vuracağam? Asan yolla Alt alt-altə hesablayacəm. Yazıram 25 vurulsun. 12-ni yazıram. 3 vur ya da 4 vur, digərimiz heç bir fərqi yoxdur. 3 vur və ya da 4 vur. 25 vur 4 vurulsun, düzdürmü? 25-i 4-ə vuranda avtomatik bilirsiniz, cavab nədir? 100. 100-ü də vururam 3-ə. Edir necə? 300. Siz istəsəz alt-altə də hesablaya bilərsiniz cavabı nə oldu? Məfi -300. Niyə mənfi? Çünki biri müsbətdir, biri mənfidir. Üstə gəlsin, -6-nı 2-yə bölürəm. Uşaqlar, biri mənfidir, biri müsbətdir. Cavabın nə olur? Mənfi olur da, düzdürmü? Üstə gəlsin -3. Sonra çıxsın -100-ü 0-a vururam. -100 də olsa, müsbət 100 də olsa, mənfi trilyon da olsa, müsbət trilyon da olsa, 0-a vura nə olur? 0 olur. İndi bu mötərzənə atsam -300 Müsbət mənfi bir-birinə değilir mənfi eləyir. -3 -0. -300-dən də 3 çıxanda eləyir nə? -303. Oy. 300 0-ın artıq yazdım. Mənfi -303. Və bu da mənim eləyirəm cavabım. Sonra baxaq 5-ə. Dəir verilmiş cəmlərin fərqini tapın. A-dan B-ni çıxmaq nə deməkdir? Yəni A-dan B-ni çıxmaq o deməkdir ki, B ilə ortaq olanlar silirəm. Baxıram A, burada A varmı? Bəli. Deməli A-nı silirəm. B, burada B varmı? Yox. Deməli B-ni nə edəyəm? Götürməliyəm. B-ni götürürəm. B. Sonra baxıram C. C varmı? Var. Deməli C-ni silirəm. Baxıram K. K varmı? Yox. Deməli K-ni nə edirəm? Götürürəm. Baxıram -3 varmı? Yox. Deməli -3-ü nə edirəm? Götürürəm. 11 varmı? Bəli, 11 var. 11-i silirəm. 0 varmı? Yox, 0 yox. Deməli 0-u götürürəm. B-miz nə oldu? B, daha doğrusu A-dan B-nin çıxanı nə oldu? B K -3 0, düzdürmü? Aha. İndi B-dən A-nı çıxıram, bu tərəfə yazım orda alt-alt olmasın. Buranı silirəm, bu istədim. B-dən A-nı çıxıram, mənfi -9. Burada varmı? Yox. Yazıram. Artıq B-lərə baxıram. A varmı? Var. A-nı silirəm. N varmı? Yox. N N-i yazıram. C varmı? Bəli, C-ni silirəm m varmı? Yox, m yazıram. -6 varmı? Yox, -6-nı yazıram. 11 varmı? Bəli, 11-i yazıram. 8 varmı? Xeyr, 8-i yazıram. Vsü. Bu da idi məndə b-dən a-nı çıxanda alınan nəticə. İndi baxırıq 6-cı suala. Deyir tənliyi həll edin. Tənliyi həlləmək üçün nəyini məliyəm? Dəyişənləri, yəni x, x hər x, y, t hər hansısa bir hərflə verilənləri bir tərəfə yığıram ədətləri digər tərəfə yığıram. Nə edirəm? 7x 2x burada nədir? müsbətdir. Düzdürmü? Bərabərliyin digər tərəfinə keçəndə olur nə? mənfi. Çıxılsın 2x. Bərabər -21. 54 burada nədir? müsbətdir. Bərabərliyin digər tərəfinə keçsən nə olmalıydı? mənfi olmalıydı. Çıxılsın 54. İndi 7x-2x çıxıram eləyir 5x. Mənfi -21 - 54. İkisi də mənfidir uşaqlar. 2 dənə mənfəldir. Bir-birindən çıxana nə edirəm? -21 - 54. Toplayıram, qarşıya mənfi işarə yazıram. 21-dən 54 toplayanda edir 75, qarşıya da mənfi yazıram. Edir nə? -75. İndi 5x = -75. X nəyə bərabərdir? -75-i 5-ə bölürəm. Mənfinin müsbətə böltdüyüm üçün işarə olur mənfi. 75-i 5-ə böləndə edir 15. Cavab elədən -15. Sonra baxıram 7-yə. Deyir Samir Elmirdən 3 yaş böyükdür. 3 ildən sonra onların yaşları cəmi 25 olacaq. Uşaqlar yazıram ki, Samir bir də yazıram Elmir. Mən deyir ki, Samir Elmirdən 3 yaş böyükdür. Onda Elmirin x yaşı varsa, əgər Samirin nə qədər yaşı var? X+3 yaş var, düzdürmü? Çünki Samir Elmirdən 3 yaş böyükdür. Deyir 3 ildən sonra onların yaşları cəmi 25 olacaq. 3 ildən sonra bəzən şagirdlər çaşır. 3 ildən sonra deyəndə birinci üstə 3 il gəlir, o birinci gəlmir. Uşaqlar hər bir uşağın üstünə 3 yaş gəlməli. Çünki biri böyüyür, belə olsun, o biri ölmüş, çoxusu da böyüyür də, də düzdürmü? Neynə məniyəm? Ham yazıram X+3 bu Samirin yaşı. Üstə 3 Samirin 3 il sonraki yaşı. Bir də nədir? x elminin yaşı + 3 elminin 3 sonra yaşı. Deyir bundan cəmi nədir? 25. Toplayıram, bərabər edirəm nəyə? 25-ə. İndi x-in üstünə x gəlir nə teyl? 2x + 3 + 3 + 3 eləyir nə? 9. Bərabərdir 25. Burdan da 2x = +9 bərabərliyin digər tərəfinə keçəndə olur nə? Məfi -9. 25 - 9 2x = 25-9-10 6 x da bərabər nəyə? 8-ə. Məndən nəyi soruşur indi? Deyir Elmirin indi neçə yaşı var? Elmirin yaşının nəyini ifadə etmişik? X-nı ifadə etmişdik, düzdürmü? Neçə yaş oldu Elmirin? 8 yaş. Su. Cavabım oldu nə? 8. Baxıram 8-ci suala. Deyir 1 yeştdə 58 58 kq, o birində 80 kq meyvə var. İkinci yeşikdə birinci əkindən 2 dəfə çox meyvə satıldı. Sonra hər çeşiddə qalan meyvənin kütləsi bərabər oldu. Gəlin bunu burdan yazaq, yəqin ki, biraz uzun olacaq. Bir yeşikdə 58 kq tutaq ki, bizim birinci yeşiyimizdə, uşaqlar, 58 kq meyvə var. 58. İkinci yeşiyimizdə deyək ki, 80 kq meyvə var deyisən. Mən deyirəm ki, ikinci yeşikdə birinciyidəkindən 2 dəfə çox meyvə satılıb. Yəni birinci yeşikdə satılan meyvə, baxın bu satılan. Satılan meyvə x-dirsə, ikincisində bundan 2 iki dəfə çox satılıbsa, deməli 2x satılıb da, düzdürmü? Bəli. Sonra deyir ki, hər iki yeşikdə qalan meyvənin kütləsi bərabər oldu. Deməli 58 kq meyvəm var idi, x-ı satıldı, nə qədər qaldı? 58 - x 80 kq meyvəm var, 2x satıldı. Nə qədə qaldı? 80 - 2x. Deməli deyir ki, qalan meyvələr bərabər. Deməli nə edirəm? Bir-birinə bərabərləyirəm. Yenə x-ları bir tərəfə yığıram, ə, ə, ədədləri bir tərəfə. -2x bərabərliyin digər tərəfinə keçəndə olur nə? Mənfi -x + 2x = 58 bərabərliyin digər tərəfinə keçəndə burada müsbətdir, digər tərəfə keçəndə olur nə? Mənfi -58 mən x sinusuna 2x gətirəm eləyir müsbət x bərabərdir 80-nı 58 çıxıram edirəm 22 bizdən nə soruşur deyir hər keçidə nə qədər meyvə qaldı bax nəyi soruşduğunu biraz diqqət yetir nə hər keçidə nə qədər meyvə qaldı soruşur məndən birinci keçidə nə qədər 58 idi 22-si çıxdı nə qədər qaldı birinci keçidə cavab olaraq bura yazaq 58-dən çıxıram 22 qalır nə 36 İkinci eşidə nə qədər qaldı? 80-dən baxın 2 dəfə çox çıxıb. Deməli 80 çıxma yazıram. 2 vuru 22, çünki 2x də axı mənim də xım 22-dir. 2 vuru 22 o da edir nə? Sə ikinci eşiddə də 80-44. Bu da edir 26. Hı, 26 yox. Bir dəqiqə. 80-dən 44 çıxanda 36. Deyirəm axı nəsə ikisinin də bərabər olmalı idi. 26-yı özdə. <laughs> 80-dən 44 çıxıram, 10-dan 4 çıxıram 6, qalır yerində 7, 7-dən də 4 çıxanda 36. Görürəm ki, doğrudan da iki eşdə cəmi nə qədər meyvə qalıb 36. Hansı ki, məndə də deyirdiki, iki eşdə qalan meyvələrin sayı bərabərdir. Deməli, cavabı necə tapmışıq, düz tapmışıq. Sonra baxıram 9-cu suala. Bir də bunu yaxmışdırım. Buranın Buranı yəqin ki gördüz, başa düşdüz, yəni yazdız. Buranı silirəm. Yazmasa da geri qaydıb, yəni yenidən baxmaq olur da. Buranı silim ki rahat görünsün digər məsələlər. Boşduruz deyir ki, seçmə üsulu ilə bərabərsiyin bir neçə həllin tapın. Uşaqlar, deməli, seçmə üsulu ilə deyirsə, seçmə üsulu ilə yazırıq, hansı üsulla deyirsə, ona yazırıq. Mənə deyir ki, x ilə 1-i toplayanda 2-dən kiçik olur. Mən də fikirləşirəm ki, görəsən, məsəl üçün x-in yerinə 3 yaza bilərəm? Yox. 3-nü 1-i toplayana nə olur? 4 edir. 4 2-dən kiçikdir? Yox. Məsəl üçün x-la, məsəl üçün 5 deyirəm. 5 ilə 1 toplayanda neçədir? 6. 2-dən kiçikdir? Yox, görürəm yox. Məsələn, 1-nə 1i toplayanda, aha, baxıram ki, doğrudan da 1-nə 1i toplayanda neçədir? 2. 2 2-dən kiçik bərabərdir, düzdürmü? Yəni bərabərdir. Deməli, cavablarımdan biri nədir? 1. Görürəm ki, mən böyük ədədlər qoyanda işə yaramır. Deməli, necə ədədlər qoymalıyam? Aşağı balaca ədədlər. Məsələn, 1-dən kiçik 0 qoyuram. 0-la 1i toplayıram, 1. 2-dən kiçikdirmi? Bəli. Yazıram 0. Məsələn, -1. -1-nə 1, 1 toplayıram, eləyir 0. 2-dən kiçikdirmi? Bəli. Yazıram -1. Sonra, məsələn, -10. -10-a 1 gəndə deyirəm -9. Bəli. Mənfi -9 2-dən kiçikdirmi? Bəli. Mənfi -9. Yəni bu qədər bir neçə həll yazın deyirdi, biz də bir neçə həll yazdıq. Sonra deyir ki, verilmiş dairədə sektor və segmenti təsvir edin. Uşaqlar, bilirik ki, bunu hansı rəngdən qırmızı ilə çəkim bilinsin içərində bir dənə mərkəzi bucaq çəkək birinci. Mərkəzi bucaq hardan çəkilir? Təpəsi çevrənin mərkəzindən keçən 2 dənə şuə çəkirik. Təcəyyürəm, təpəsi çevrənin mərkəzindən keçən 2 dənə şuə çəkirik. Bu olur bizim nəyimiz? Mərkəzi bucağımız. Baxın. Bu olur bizim sektorumuz. Baxın bu hissə. 2 dənə sektor var. Bax bu da ola bilər bu qrafd ola bilər. Sektorumuz 2-dən sektor. Bir dənə də segment çəkəsək, segmenti baxın burdan bu cür düz çəkimdə belə olmat. Məsəl yaxşı olmadı bu. Bir dənə düz xətt kimi çəkim. Aha. Burdan da belə çəkirəm. Bunu başqa rənglə işarə edim, belə göstərmək olmur. Bu da olur bizim segmentimiz. Belə mərkəzi bucağım, bütövlükdə sektor və ya bütövlükdə bu bir tərəf sektor, bu məmüşəyyəyə çalan rəngdə olur bizim nəyimiz, segmentimiz. Sonra baxıram nəyə? E, deyir ki, 11-ci sualdır, bunu yazdıq. Düzbucaqlı koordinat sistemində verilmiş nöqtələri qeydin. A(-3, 2). -3 oradır uşaqlar, x. Birinci gələn həmişə nəyin qiymətidir? X-ın qiymətidir. İkinci gələn nəyin qiymətidir? Y-nin qiymətidir. Deməli -3 2. X - y 2. A hara olur? Bura olur. Yazıram A. Sonra 2-ci B -1 0. Deməli y-im 0-dır. Deməli nöqtəm hara düşəcək? X oxunun üzərinə düşəcək -1 0. B haradır? B buradadır. Sonra C-miz -5 1. X-imiz -5, y-imiz 1. Bura oldu C. K-miz 4 -2 x'imiz 4, y'imiz -3. Bu da oldu k. Sonra f məfü -3 3 məfü -3 3. Məfü -3 məfü -3 də dadırsa 3 deyil. Məfü -3 məfü -3, yəni x'imdə -3'dür, y'imdə -3'dür. X'in də -3'ü, y'imdə də -3'dür. F bura. H 0-dan 4. Yəni mənim x'im nədir? 0, y'im nədir? 4. Deməli mənim nöqtəm hara düşəcək? Y oxunun üstünə. Baş. Bir də var M4 3 4 3 x də müsbətdir. Sö, so, nöqtələri qeyd elədik. İndi B-də deyir ki, şəkildə verilmiş nöqtələri adlandırın və koordinatlarını yazın. İndi biz gəlin şəkildə verilən nöqtəyə görək. Biri buradadır. Məsələn buna bir T deyək. T-nin koordinatı nədir? X-i nədir? Mənfi -4. Y-i nədir? Gəlin T yazaq, aşağısına yazaq koordinatını. T qeyd elədikdə, düzdürmü? Yazıram T-nin koordinatını. X-i nədir? Mənfi -4. Y-i nədir? Müsbət +4. Başqa nəyə gəldik? Burada bir dənə nöqtə var. Burada nə yazmamışıq? Məsələn, n nöqtəsi yoxdur. Burada də N deyək. N-in koordinatı. Baxıram, X-i -4-dür. Y-i nədir? Y-i -2-dir. Başqa nöqtə, 2 dənə də burada nöqtə var. Biri budur. Bura da deyək Q. Q nöqtəsi. Baxıram ki, Q nöqtəsi a xəyinin üzərindədir burada. Q nöqtəsi x oxunun üzərindədir. Deməli bunun y-i 0-dır. Bunun y-i 0-dır. Bəs x-i nədir? nəyin üzərindədir? 1-in üzərindədir. Deməli x-i 1-dir. Sonra burada var, buna da 1 L nöqtəsi deyək. L. Baxıram ki, bunun x-i nədir? 5. y-i nədir? y-i -1-dir. Sonra -1. Sonra Bir dənə də burda nöqtə var. Bunu da görürük. Deməli bunun ə, qeyd eləyək, hərf tapa bilmirəm. Bunu qeydləyək Z ilə Z. Baxıram ki, al, bu y oxunun üzərində. Deməli nə sıfırdır? X sıfırdır. Y nədir? -4. Nöqtənin koordinatlarını da qeyd elədik. Sonra baxaq 12-ci suala. Də qonşu bucaqların fərqi 30 dərəcədir. Onlardan ən böyüyü neçə dərəcə olar? O uşaqlar biz bilirik axı qonşu bucaqlar nə deməkdir? Qonşu bucaqlar o deməkdir ki, uşaqlar, baxın bir dənə şüa çəkirəm, hər hansı bir bucaq çəkirəm da dostum. Bu bir dənə şüa çəkdim. Ya da belə çəkmirəm, belə çəkim. Bir dənə açıq bucaq çəkirəm. Burdan bir dənə xətt keçirəm. Uşaqlar, biz bilirik ki, qonşu bucaq nədir? Bir-birini 180 dərəcəyə, yəni açıq bucağa tamamlayan bucaqlar qonşu bucaqlardır. Təşəkkür edirəm bir-birinin 180 dərəcəyə və ya açıq bucağa ki 180 dərəcə ondan üstü açıq bucaqdır. Təanlayan bucaqlara qonşu bucaqlar deyilir. İndi mənə deyir ki, bunların fərqi 30-dur. Tutalım ki, bura x-dir, bura y-dir. Fərqi 30-da nə olur? x - y = 30 olur. Düzdür mə? Ya da belə yaza bilərik uşaqlar ta yaxşısı. Fərqi 30dusa, deməli biri o birindən nədir? 30 dərəcə böyükdür, də, düzdürmü? Fərqi 30dusa, deməli biri o birindən 30 dərəcə böyükdür. Onda bura x deyirəmsə, buna nə deyirəm? x + 30 deyirəm. Bunların fərqi 30 eləmirmi? Bəli, x-dər gedir, qalır təkcə 30. Biz də bilirik ki, dedik qonşu bucaqların xassəsi nədir? Cəmi 180. Deməli, bu ikisini toplasam nəyini məldə? 180-i məldə. Yazıram x + x + 30 = 180 dərəcə. Ordan da deməli eləyir 2x = 30 180-30 çıxıram 150 x = 150 2-də eləyirlər 75. Amma cavabım 75 deyil axı. Fikir verin. Bizə nə deyir? Ən böyüyü neçə dərəcədədir? Mən x-i tapdım 75. Yaxşı, bura oldu 75 dərəcə. Bəs o biri 75-in sin 30 gəlməli yox, eləyir nə? 105 dərəcə. Bunlardan hansı böyükdür? 105. Deməli cavabım nədir? Elə 105. Bu da belə. Sonra baxırıq 13-cü suala. Deyir, verilmiş cədvələ əsasən diaqram qurun. Bizdən diaqramın nə cür olduğunu istəmir, yəni demir xətt diaqramdır, dairəvi diaqramdır və sair. Necə yazaq onda? Deməli, görən ilə adi diaqram quraq. Belə. Yəni xətti diaqram quram, qrafik çuluyum. Deməli uşaqlar bizə deyir ki, idmançılar məsafə. Bura yazaq gəlin idmançı. idmançı. Bura yazaq nə? Məsafə. Məsafə. İdmançıları qeyd edirəm. Buranın aşağısın gəlin ağ rənginə rəngliyəyək, sonra silərik. Ki məsələmizi yaza bilək də, qarışırıq belə. Sonra silərik bu istəkləri. Ha, yuxarı yazdığım məsafə, bura məsafədir. Ha, bu qolluğunda yoxdur yanın. <laughs> məsafə. Ha, bu da idmançıdır. İdmançıları qeyd edirik. 1-ci 2-ci İki daxil çəkmə səhvimdə olardı. Sonra 3-cü 4-cü və 5-ci. İndi ölçüləri qeyd edirəm, təqribi qeyd edirəm. Baxın. 1 2 3 bir də buralara bir yerə 4 yazaq. 4. Aha. İndi bunları nə edirəm? Deyir 1-ci 1,5 metr gedib. Getsin, sağ olsun. Baxın burdan qeyd edirəm. 1,5 harada? Təqribi 1-nə 2-nin arasındadır, düzdürmü? 1,5. Bu 1-ci in getdiyi yol. Bir dağınıqı qalınlaşdıra bilərik məncə. Aha, 1,5. Bax burdan xətt çəkirəm. Bu üstəsi yaxşı olmadı, buranı pozum. Belə belə yaxşıdır. Burdan belə çəkirəm. Bu elədir 1.5, düzdürmü? İndi ikincini qeyd edirəm. Baxın bura yazıram 1.5. Yazmasam da olar. İndi birini yazdım. İkincinini qeyd edirəm. İkincinini də başqa rəngdən qeyd eləyək. İkinci 2.2-dir. 2.2 harda da? 2 ilə 3-ün arasında, düzdürmü? Qeyd edirəm 2.2-ni. Harda? Sabah buralara. Çünki çox 2.5-ə çox çatmasın da. 2.2 azdır, kiçik rəqəmdir. Bax belə. Bir dəqiqə başqa öncə gedərim. <h Meeting> Bəli, təxmin oldu nə? 2.2. Çox da çatmadı 2.5-ə, balaca oldu. Sonra so o birisi nədir? 2.1. Üçüncü 2.1. Deməli bu 2.2-dən nə olmalıydı? Kiçik olmalıydı, düzdür mə? Çünki bundan bir vahid kiçik, kiçik oxşamadı bu. Bir vahid kiçik aşağıdan seçəcəm. Sə, so, görürsüz bundan biraz kiçik oldu bu. Sonra o birisi nə deyir? O birisi 4-cü 1.8. Yəni 1.5-dən hündürdü, amma bunlardan balaca. 1.5-dən hündür, onda hardasa təqribən başlayacaq burdan. Belə. O birisini də başqa rənglə, başqa rəng qaldımı? Yox, üstündə qırmızı nə edim? O birisi nədir? 3.2-dir. 3.2 nədir? Hamsından böyük. Yəni amma 4-ə çatmır da təbii ki, 3.2 də belədir. Ay, bu niyə uzandı? 3.2 belə. Uzun oldu, dünüz gətirə bilmədim. Siz bunları dünüz xətt kimi çəkəndə siz bu da bizim diaqramımız. Sonra indi bunu başa düşdünüz. Yəqin ki, sadəcə diaqram qururduq. İndi gördünüz, yəni başa düşdünüz də buranı silim. Çünki o biri məsələn yazmalıyıq. Deməli, deyir 14-cü sualda şəkildə verilmiş bucağa qarşılıqlı bucaq qurun. 62 qarşılıq bucağın cəmi 120 dərəcədir. Uşaqlar qarşılıqlı bucaq nə deməkdir? Yəni bir-birinə bərabər olur, düzdürmü? İndi görüm mən onu necə quracəm. Görürəm çevirə bilərəm. Yox, belə olmur. Ona görə bucağı özümdən çəkəcəm. Dedim bəlkə belə olur. Olmur. Başqa rənglə çəkim ki, rahat görünsün. Baxın qarşılı bucaq. Burdan bura dümdüz xətt çəkirəm. Uzadıram. Eyni qayda ilə burdan da bura uzadacam dümdüz xətt keçəcəm. Və bunu təbii ki, belə başa gətirirəm ki, bir problem olmasın. Təpəsindən çıxmasın. Aha. Bu bizim nəyimiz? Qarşılı bucaqlarımız. Və uşaqlar, biz bilirik ki, qarşılı bucaqlar bir-birinə nədir? bərabərdir. Bəli, qarşılı bucaqlar bir-birinə bərabər olmalıdır. Onda belə başa düşürəm ki, əgər mən bura alfa bir bucağı desəm, bura da nə olur? Alfa bucaq olur. Niyə? Çünki bir-birinə bərabərdir. Və mənə deyir ki, bu qarşılı bucaqların cəmi 120-dir. Deməli, yazıram alfa + alfa, istərsə x yazın, istərsə alfa şəklində, heç bir fərqi yoxdur. Necə istəsəz adlandıra bilərsiz. 120 dərəcədir. Hansı iki ədəd dikon toplayanda 120 eləyir? Təbii ki 60 60-a 60, 60 toplayanda 120 eləyir. Deməli bunun hər biri neçə dərəcədir? Hər biri 60 dərəcədir. Bu da 14-cu sualım. Sonra baxırıq 15-ci suala. Deyir, torbada 13 qırmızı, 7 sarı, 10 yaşıl rəngli kürədən təsadüfən götürülən birinin birinin yaşıl olması hadisəsinin əlverişli halların tapılmı uşaqlar. Torbadan içində yaşıl var 10 dənə. Deməli əlverişli halın sayı nədir? Elə 10 dənədir. Qırmızı olmasının halı nə qədərdir əlverişli hal? 13-ün qırmızı var, deməli 13-ün əlverişli halı var. A, deyir sarı və yaşıl olmasın. Sarı neçədir? 7. Yaşıl neçədir? 10. Deməli bunların ikisininlə birinin olması üçün nə edirəm? 7-ün üstünə 10 gəlirəm. Edir nə? 17 getdi. Məsələn desəydi ki, qırmızı və sarı 13-ün üstünə 7 gələrdim. Desəydi yaşıl və qırmızı 13-ün üstünə 10 gələrdim, bucứ. İkisini bir yerdə nə edəndə toplayıram. Təh-təkdə yəndə elə özlərini yazıram. Sonra baxıram 16-cı sual. Deyir silindrin həcmini tapın və açılışını çəkin. Biz bilirik ki, silindrin həcm düsturu var, uşaqlar, çox rahatlıqla bilirik, çünki silindrin həcm düsturunu öyrənmişik, düzdürmü? Nədir silindrin həcm düsturu? P r kvadratı haş, düzdürmü? Pi nədir? Pi hər hansısa bir pi daha doğrusu hər hansısa bir yox. Pi, pi universal bir rəqəmdir. Hansı ki 3.14-ə bərabərdir. B bəzi misallarda 3 kimi verirlər. Onu bizə əgər pi-nin qiymətini versəydilər, biz pi-nin qiymətini hesablayardıq. Vermədikləri üçün nə edirik? Olduğu kimi saxlayacağıq, heç bir şey görməyəcəyik orada. İndi amma radiusu bilirəm. Radiusum nədir? 2-dir, düzdürmü? Gəlirəm V bərabər pi qrussun. Ritsum 2-dirsə, qoyuram yerinə 2. 4. Hündürliyim nədir? 12. Qoyuram yerinə 12. O da yerinə 24. 24 yox, 12-ni 4-ə vuran da yerinə 48. P millimetrin nəyi? Həcm vahidi nədir? Millimetrin, burada millimetr verdiyi üçün kubud. Düzdürümü? Bəli. İndi məndən deyir ki, həm də silindrin ə açılışın seçin. Sininin açılışı necə çəkilir uşaqlar? Sininin açılışı bir dənə düzbucaqlıdan, çəkək düzbucaqlını. Bir dənə düzbucaqlıdan və iki dənə dairədən ibarətdir. Köşən sadə şəkildə bu dairə. Dairəni kopyalayıb buraya yapışdıracağam, çünki eyni ölçüdə olsun da. A yapışmadı. A yapışdı. Eyni ölçüdə olmasın. Aha. Bir dənə silindr və 2 dənə eyni ölçülü, bir dənə düzbucaqlı və 2 dənə eyni ölçülü dairədən ibarətdir. Bu da bizim 16 suallı, başqa varmı? Yox. Elə 16 suallıdan ibarət BSG keçimizdir uşaqlar. Ümid edirəm hər biriniz rahatlıqla başa düşünüs. Sağ olun, 함za orlar.